Burada yeni lojistik imkanlar və onların perspektivləri, bu sahə üzrə yeniliklər müzakirə olunur. Bugün dünyada daşınacaq yükün həcmi sürətlə artır. Hazırda 2 və 2,5 dəfə artım müşahidə edilir. Bu böyük rəqəmdir və lojistika bunu qarşılaya bilmir. Əlbəttə ki, bu məsələnin həlli üçün yeni yollar, marşrutlar, həll üsulları tapmaq lazımdır. Belə həll yolları isə xüsusilə Türk regionunda, Türk Şurasına üzv ölkələrdə var. Biz də onların dəyişdirilməsi, ölkələrimiz arasında bu sahə üzrə mövcud qanunvericiliyin uyğunlaşdırılması istiqamətində aktiv şəkildə işləyirik. Xüsusilə şərq-qərb istiqamətindəki yeni dəhlizlər dəyərləndirilir. Buna Transxəzər beynəlxalq nəqliyyat marşrutu da daxil olur. Yükdaşıma rüsumlarının azaldılması da əsas müzakirə mövzularından biridir. Orta dəhlizin bizim və bütün dünyanın maraqları daxilində işləməsi, eləcə də aktivləşməsi istiqamətində işlər görülür. Dövlət səviyyəsində də bununla bağlı çox sayda görüşlər keçirilir. Oktyabrın 14-də Nəqliyyat Nazirlərinin Budapeştdə görüşləri nəzərdə tutulur. Orada da həllini gözləyən bəzi məsələlər müzakirə olunacaq. Hazırda elə dövrdə yaşayırıq ki, nəqliyyat yalnız gəlir mənbəyi olmamalı, ticarətin, iqtisadiyyatın inkişafının stimullaşmasında rol oynamalıdır. Bizim üçün də xüsusilə ölkələrimiz arasında iqtisadi yaxınlaşmaya səbəb olmalıdır. Bu bizim əsas məqsədimizdir və düşünürəm ki, bir çoxları bu yanaşmada bizimlə həmfikirdir.